Sevgili həmvətənlər, salam, hər vaxtınız xeyir olsun. Canlı verilişimiz gördüyünüz kimi efirdədir və bu günləri tarixi bir gündür. Təbii ki, ən önəmlisi bizim üçün, dünya Azərbaycanlılar üçün Dünya Ana Dili günü. Onun üçün biz bu günləri Parisdən Sayın Doktor Maşallah bəy Rəzmini dəvət eləmişik ki, Ana Dili günü münasibəti ilə onun tarixçəsini və onun zərurətini eyni zamanda Şəhriyarın, yəni Ustad Şəhriyarın, şair Şəhriyarın da uzun müddətdən sonra, yəni fars ədəbiyyatına böyük xidmət göstərdikdən sonra geri dönüb və öz ana dilində Heydər Baba kimi əsərlərin yaranması və digər ana dilimizdə yazdığı şeirlərin ana dilimizdə olan təsirləri haqqında Maşallah bəylə söhbət edəcəyik. Amma mən istərdim, hələlik fürsət var, bir 10-15 dəqiqə bir neçə mövzulara toxunaq. Bildiyiniz kimi, İran və Azərbaycan arasında gərginlik davam etməkdədir. İki ölkə arasındakı yaranmış gərginlik, təbii ki, bunun çox dərin bir tarixi var, amma son zamanlar İranın Azərbaycanın daxilində terrora cəhd göstərməsi və Azərbaycanın qəti şəkildə bu məsələyə münasibəti və etirazı, ona cavab olaraq İranın saxta, yəni ittihamları Azərbaycana qarşı güya ki, bəzi xarici ölkələrin xarici servisləri, yəni xəfiyyə məmurları Azərbaycandan istifadə edərək İranda o danışmandan həstəyini qətlə yetirilməsi kimi cavabları aranı təbii ki, biraz da, yəni iki dövlət arasında olan vəziyyəti gərginləşdirib. Bu günləri saat 12 radələrində İranın hərbi bir helikopteri Astara qismətindən Azərbaycan ərazisinə təcavüz edib və bunun nəticəsində isə Astara sakini və orada sərhəddə yaşayan bir çox əhali təşviş içində, yəni ən azından bir neçə saatlığa da olmuş olsa, bunlar təşviş içində olublar. Bir çoxlar iş yerlərini tərk etmək məcburiyyətində olublar və beləliklə də bu adicə bir təcavüzdən başqa buna ad vermək olmaz. Əlbəttə, bu əgər belə bir şəraitdə, belə bir vəziyyətdə Azərbaycanın hərbiçiləri buna cavab vermirsə, bir qədər Azərbaycanın hərbiçiləri haqqında ciddi düşünmək lazımdır. Çünki təcavüzün hər zaman həmişə cavabı atəşdir. Yəni, əgər atəş açılıb və vaxtında, zamanında həman o helikopteri vursaydılar, bir örnək olardı, bir dərs olardı. Çünki İran ilk dəfə deyil, təxminən 97-98-ci illərdə də İrana qarşı dəfələrlə belə bir təcavüzları edib. Həm sudan, həm havadan, vaxtaşırı belə bir təcavüzları olub, amma son zamanların helikopterlə sərhədləri pozması və milləti təşvişə salınması bu hər halda bağışlanmazdır. Azərbaycan dövlət səviyyəsində təbii ki, bu məsələ ilə bağlı ciddi tədbirlər görməlidir. Bu, eyni zamanda təxminən 2 gün öncə Azərbaycanda Prezident aparatının siyasi ictimai şöbə müdiri Sayın Əli bəy Həsənovun çıxışından da bəlli idi ki, bu iki ölkə arasında gərginliklərin davam etməsi. O bir daha İrana xəbərdarlıq edib Əli Həsənov və bildirib ki, İran bizim daxili məsələlərə qarışmamalıdır. Yəni, bunun anlamı bundan ibarətdir ki, bunlar arxada İrana qarşı təzyiqlərini davam etdirirlər və Əli Həsənov bildirib ki, biz həmişə hər zaman qonşu ölkələrimizlə, o cümlədən İranla çalışırıq ki, mehriban münasibətlər göstərək, amma təəssüflər olsun ki, İran bundan sui-istifadə edir və İran həmişə hər zaman olduğu kimi öz inadkarlığından geri çəkilmək istəmir. Təbii ki, İranın istəkləri bəllidir. İranın narahatçılığı ondan ibarətdir ki, Azərbaycan nədən İsraillə yaxın münasibətdədir? Keçən dəfə də mən qeyd elədim, keçən dəfəki bu NPR radiosundakı həman reportajda da buna işarə olunmuşdu ki, hal-hazırda bir çox ölkələrin içində İsrail ən çox faizlə, yəni haradasa 35% təxminən Azərbaycanın nəftini alır, ciddi əlaqələr qurur, hərbi bazalar Azərbaycanda İsrail yaradır
və İranın qonşuluğunda olan haman Astara və Muğan bölgələrində orada kənd təsərrüfatı işlərini inkişaf etdirir İsrail, yəni mütəxəssisləri tərəfindən. Necə ki, şah zamanında, şah devrində keçdi sənət idamepərvəriyə Muğan ki, hal-hazırda demək olar ki, İranın bir çox məhsullarını, meyvə, tərəvəz və eləcə də taxıl məhsullarını təmin edir. Haman elə İsrail mütəxəssisləri tərəfindən yaranmışdı. İndi necə olur ki, Azərbaycanda bu işi görəndə İranın narahatçılığına səbəb olur. Təbii ki, İran çox ciddi bu məsələlərdən narahatdır və ona görə də Azərbaycana qarşı olan təzyiqlərini bu davam etdirəcək. Buna görə də təbii, yəni Azərbaycan da bu məsələyə ciddi reaksiya göstərməlidir. Azərbaycan dövlət olaraq bilməlidir ki, yəni onun 30-35 milyon yəni soydaşları Güney Azərbaycanda yaşayır. Hər an yəni İrana təsir qoya bilər və bunu sanıram dəfələrlə Azərbaycan rəsmiləri tərəfindən, o cümlədən Əli Həsənov da bu məsələni vurğulayıb ki, bu özü bir mesajdır. Yəni bizim orada 35 milyon soydaşlarımız var. Yəni bu onu göstərir ki, biz istədiyimiz vaxt, istədiyimiz zaman bu milləti qaldıra bilərik. Əlbəttə ki, Azərbaycan dövlət olaraq bu məsələdə gecikir, böyük yanlışlığa biz hesab edirik ki, yol verir. Azərbaycan çoxdan yəni həmkarçılıq eləməlidir. Çoxdan həmkarçılıq deyəndə yəni ən azından radioları, televizyonları, yəni elə adicə bir Günas TV-nin orada adi antenlər də yayım yapmasına əgər orada icazə versə, şərait yaratsa, siz təsəvvür edin ki, nə qədər yəni cəmiyyət üzərində bu təsirini göstərə bilər. Ona görə də İran hər halda bu məsələyə yəqin ki, diqqətlə yanaşmalıdır. Çünki əgər 35 milyon orada qiyam edərsə, ayağa qalxarsa, təbii ki, bu hökumət belə bir durumda, ağır bir şəraitdə özünün daxili yəni problemi ki, yaşamaqdadır, növbəti yəni problemləri qaldırmaq və beləliklə də öz həyatına son qoya bilər. Onun üçün İranın Azərbaycana qarşı bu tipli təcavüzləri təbii ki, qəbul edilməzdir. Əlbəttə, indi diplomatik nələrəsə görə və yaxud hər hansı bir səbəblər var. Hələlik Azərbaycan dövlət səviyyəsində bu məsələyə reaksiya verməyib. Sadəcə bu, jurnalistlərin tədqiqatıdır. Astarada olan əhalinin, yəni Azərbaycan mətbuatına verdiyi bilgidir, xəbərdir ki, belə bir təcavüz baş verib. Çünki əgər buna cavab verilməsə, vaxtında və zamanında buna cavab verilməsə, bu sanıram ki, yəni bu təcavüzlər arası kəsilməyəcək və görəcək ki, əgər reaksiya yoxsa bir qədər də Astaradan yəni keçib içəri doğru tərəf və sabah bir gün də elə gəlib Bakının üzərindən həman bu hərbi helikopterlər və yaxud uçaqlar orada uça bilər. Onun üçün də gördüyünüz kimi dövlət, yəni icra prezident aparatının şöbə müdiri, ictimai siyasi məsələlər üzrə şöbə müdiri Əlbəy Həsənov bu məsələni ciddiyə alıb və həman mətbuata açıqlama verib. Əgər bu helikopter məsələsinə işarə etməsə də, amma o İrana qarşı ciddi narahatlığını bildirib. Yəni dövlət tərəfindən etirazlarını bildiriblər ki, İran bu tipli təxribatlarından əl götürməli, əl çəkməlidirlər. Bakının bir çox kəndlərində də çoxlu yəni İran amirləri həbs olunub. Təbii ki, bunun özünün də təsiri var. Səhər kanalının adı ilə, yəni özünü müxbir kimi təqdim edən şəxs, Anar adında şəxs də həbs olunub, tutulubdur ki, bəlli olub ki, yəni hal-hazırda ən azından ittihamı odur ki, narkotik maddə özü ilə daşıyırmış. Amma İran bəyan elədi ki, bu Səhər kanalının müxbiridir və onun azadlığa buraxılmasını da ciddi tələb eləyir. Hətta səfirlik, yəni İranın Azərbaycandakı səfirliyi belə bir bəyanat da verib ki, bu məsələ iki ölkə arasında ciddi yəni zədələr meydana gətirə bilər. Siz təsəvvür edin ki, görün, yəni bir müxbir məsələsi burada olmur. Yəni arada görünür ki, ciddi bir şeylər var. Ona görə də İran bu cür sərt reaksiyalar verir. Digər tərəfdən isə ikinci Güney Azərbaycanda, yəni Urm şəhərində ikinci Qurd dərəsi demək olar ki, iftitah oldu. Biz təbrik eləyirik bütün Urmiya əhalisini, Urmiyada yaşayan bizim bütün soydaşlarımızı. Təbrizdə Qurd dərəsi, futbol meydanı və eləcə də Urmiyada voleybol meydanı, digər bir, ora necə deyərlər ki, Qurdlar salonunda o günlərdə ad verdilər ki,
söz verdilər Tehran və Urmu iki voleybol arasında olan oyuna, yəni hardasa 6000'lik salon, 7000 nəfər gedəcək və gördüyünüz kimi salonda iynə atasan yer yox. Yəni bu onu göstərir ki, Urmiyada yeni bir cəbhə, daha doğrusu yeni demək olmaz, güclənir. Haman açılmış cəbhə güclənir. Çünki öncədən də biz bu videolardan təqdim eləmişik. Amma bu dəfə Günas TV-nin də çağırışından sonra və gəldilər Günas TV-nin canlı verilişində telefon vasitəsilə ki, bəyan etdilər ki, gedəcəklər, hətta ayrı-ayrı şəhərlərdən belə zəng elədilər ki, biz hardasa Urmiya ilə 3-4 saatlıq yol məsafəni tey edib gedəcəyik və getdilər. Əlləri, qolları ağrımasın və orada milli şüarlarımızı səsləndirdilər. Təbii ki, nəticə önəmli deyil. Biz dəfələrlə demişik, timdir, biri topdur, girdədir. Biri udar, biri uduzar. Bu nəticənin də yəni Urmiya Tehran timinə uduzmağına baxmayaraq, amma yenə də qalib orada olan tərəfdarlar və tamaşagərlərdir ki, bozqurdçulardır ki, öz bozqurd işarələri ilə salonları doldurublar və bozqurd və bozqurdçulara kör baxanlara da təbii ki, ciddi bir cavabdır. İndi isə mən istərdim ki, haman video görüntünü sizə təqdim eləyək. Sonra biz əsas mövzuya keçəcəyik. Ana dili ilə bağlıdır. Onun haqqında söhbət edəcəyik. Buyurun.
Bəli, əziz vətəndaşlar, bu qısa bir görüntü idi. Urmiyanın, daha doğrusu Qurd dərəsindən sizə təqdim elədik. Bozqurdçular və vətənini sevənlər, eləcə də həmin federal demokratlar da o adamlar ki, hesab edirlər ki, torpaq o adamındır ki, onun üzərində yaşayırlar və bu yolla da ikəlli, yəni peşkəş eləmək istəyirlər. Batı Azərbaycan, yəni Qərbi Azərbaycanın da kürdlərə. Onlar da bilmiş olsun ki, bu əskərlərlə, yəni hər kim o əraziyə, o torpağa təcavüz edərsə, sadəcə bu 7000 könüllülərdir. Yəni bunların hər birinin təsəvvür edin ki, əllərində silah var. Yəni ona görə də hər kəs öz hüdudunu, öz yerini bilməlidir. Hər kəs danışığında da hər halda diqqətli olmalıdır. Ağlına nə gəlir? Gəlib onu mətbuatda, orada-burada danışmasın. Torpaq o adamın deyir ki, yəni gəlib orada yaşayır, yaşadığı üçün o torpaq onundur. Yox. Torpağın sahibi var, torpağın yiyələri var, amma qonaq kimi gəlib yaşaya bilər. Elə bil ona çıxır ki, məsələn, Əli Qaracalı gəlib oturub Kanadada, deyir Kanada mənimdir. Çünki orada yaşayır, deyir Kanada mənimdir. Yəni bu sənin ola bilməz. Sən orada Allah'a şükür elə ki, yəni bir yer veriblər, bir şərait yaradıblar. Hələlik, yəni indi nəyəsə görə vətəndən didərgin düşübsən və orada varsan. Ona görə də elə hər bir gələn o torpağa, gəlin orada yaşayan o torpaq sahibi deyil. Yəni belə bir düşüncələr təbii ki, yəni çox təhlükəli bir düşüncələrdir. Onun üçün də əziz həmvətənlər, gördüyünüz yəni stadiyumdakı bu 7000, hələlik o stadium 7000 adam tutur. Əgər ora 100.000 tutsaydı, bizim heç bir şübhəmiz yoxdur ki, ora 100.000 insan gələcəkdi. Yəni ora zaman gələcək, yəqin ki, belə də olacaq. Urmiyanın da futbalı yəni güclənəcək, orada da böyük stadionlar vurulacaq və onda bəlli olacaq, durum bəlli olacaq ki, haradır, kim kimədir və o torpaq kimə aiddir, onların hamısı vaxt göstərəcək. Sadəcə bir qədər zaman lazımdır. Hələlik, necə deyərlər, o bəlkə Dərəxəlvət Tülkübəy məsələsidir. Yəni bunlar əgər etirazlar çıxmırsa, ciddi yəni reaksiyalar göstərilmirsə, o demək deyil elə kürdlərin televizyonları səhərdən axşama kimi Urmiya şəhərini videolara çəkirlər, kliplər çəkirlər, kürdcə mahnılar qoyurlar, oxuyurlar, nə bilim kətlərini, ellərini, obalarını, bütün dünyaya özlərini xəritələr çəkirlər ki, əlhəmdülillah bizim bu kongre emirlərinin içində olan federal demokrat yəni Azərbaycanlılar da ki, buna bir növ, yəni əgər qoyulubsa onların sitəsinə, yəni ən azından yəni etiraz etməyiblərsə, deməli həmfikir olduqlarını bəyan ediblər. Bu vəziyyətlə, yəni təbii ki, bu 7000 hələlik gördüyümüz bu könüllü əskərlərin qabağında yəni davam gətirə bilməzlər. Bunu bilmiş olsunlar. Ona görə də Azərbaycan, yəni Batı Azərbaycan, Azərbaycanlıların, türklərin əzəli və əbədi torpağıdır. Bunu biz bir dəfə hər tək-təkimiz, istər federalçı olsun, istər hansı cəriyana məxsus olur olsun, qulağına sırğılayıb taxmalıdır və bilməlidir ki, torpaqla, millətlə zarafat etmək olmaz. Torpaq üzərində çoxlu, yəni bizim ullarımız şəhid olublar, qan veriblər və eləcə də bu günümüzə az da olsa, yəni bu torpaqları biz qoruyub saxlaya bilmişik. Yəni bu bizim fədakar insanlarımızın nəticəsindədir. Düzdür, yəni mən ulular dedim, ulularımızın, yəni keçmişlərimizin, o fatih insanlar, onların qoyub getdiyi torpaqları saxlaya bilmədik. Və tikə-tikə əlimizdən alırlar. Amma heç olmasa mövcud, yəni bu ərazinin, bu torpaqları müasir bir dünyada, belə bir vaxtda, belə bir zamanda biz qoruyub saxlamağı bacarmalıyıq. Və bunun üçün də heç kimlə də əskik, yəni insanlar deyilik. Ona görə də biz tamamilə, yəni yeşdil olaraq, bərabər olaraq, əgər bəzən fikir baxımından, ideya baxımından, yəni ayrı-ayrı düşərgələrin insanları olsaq da, amma elə məsələlər var, birləşdiricidir. Bəzi işlər var, bəzi məsələlər var, yəni ondan vaz keçməz insanlar və onun üçün fərq etməz. Hansı cəriyanın sahibi olursan ol, amma torpaq məsələsində, vətən məsələsində biz bir olmalıyıq, bir düşünməliyik, bir cəbhədə dayanmalıyıq və ciddi mövqeyimizi nümayiş etdirməliyik. Yoxsa
Ara sıra gəlib demək ki, mən bunu görmədim, mən bundan xəbərim yox idi. Nə bilim, bu bir yanlış bir iş idi, bunu düzəltdi. Yox, xəbərin yoxsa, deməli, orada nə gəzirsən? Xəbərin yoxsa, nə üçün bu məsələlərin içindəsən? Yəni, xəbəriniz olmalıdır, bilməlisiniz. Hamıdan qabaq sizin xəbəriniz olmalıdır ki, o saytda, məsələn, belə bir cəfəngiyyat, belə bir xəritələr, nə bilim, nəqşələr çəkilib qoyulub. O, təxribat xarakterli siyasət yürüdülür. Yəni, bunu bilmək lazımdır. Əgər bilmirsinizsə, necə yəni bu siyasətin içindəsiniz? Bilirsinizsə, dinmirsinizsə, deməli onlardan eyni cəbhədəsiniz və bu tipli adamlara da Azərbaycanda millətimiz içində yer yoxdur. Elə onlar ömür boyu ola bilsin ki, oturar Kanadada, xaricdə, orada, burada danışarlar, bəyanatlar verərlər və öz aləmlərində özlərini, ürəklərini, könüllərini xoş eləyib mübarizə apararlar. Mübarizə gördüyünüz bu haman qurtular salonu idi, gördünüz. Yəni orada insanlar necə mücadilə verirdi, necə qışqırırdı, ana dili, Azər Urmiyani, öz torpağının müdafiəsini. Orada voleybaldan söhbət getmir, orada nəticədən söhbət getmir. 11 nəfər və yaxud 6-7 nəfər orada hər tərəfdə oynayırlar filan. Amma əsas məsələnin şahidi biz olduq. Yəni bunu görməliyik. Bunu əgər Azərbaycan, yəni Güney Azərbaycan milləti açıq, aydın bir şəkildə, yəni bu iradəni ortalığa qoyursa, meydana qoyursa, yəni İran dövləti də bunu görməzlikdən keçə bilməz. Onlar da ciddi məsələni ciddiyə alırlar və görürlər. Təbrizdə, Urmiyədə, sabahları bu Ərdəbildə də başlayacaq. Heç bir şübhəmiz yoxdur. Əgər bir yarış olsun, bir tim olsun, Ərdəbildə də. Yəni Azərbaycanın o diyar-diyar, qarış-qarış torpağında harda toplanmaq imkanı varsa, siz əmin olun, ən ucqar kəndlərində belə siz həman bu şüarları eşidəcəksiniz. Bəzən o Facebooka gözəl şəkillər qoyurlar. İndi fürsət eləyib biz onu sizə təqdim eləyə bilmirik. Çox gözəl. Yəni ucqar görürsən Savalanın ətəyində, dib kəndlərdə, Muğanda, nə bilim ayrı-ayrı yerlərdə o sıldırım qayaların arasında bir neçə 5-10 evdir. Görünür, məsələn, obadılar, köçmədilər. Gəlirlər orada, o uşaqlar, balacalar, 5 yaşı, 6 yaşı, 10 yaşı, nə bilim 20 yaş, böyük, kiçik, hamısı əl-ələ verib, bozqurd işarətləri tutub, şəkil çəkib qoyurlar, göndərirlər, Facebooklara qoyurlar. Yəni, bu ucqar yerlərdir, yəni bu. Yəni, buna tohin eləyən, buna o pis gözlə baxan ki, tohin də oldu Əli bəy Qaracal tərəfindən çox təəssüflə. Yəni, Əli bəy Qaracal deyəndə o ideoloji tərəfindən, fərq etməz. Yəni, başqası da olsaydı, elə tohin, o ayrıları da yəni bu fikirdədir. Yəni, ən azından bunu görürlər. Yəni, bu məsələni bunlar görməli və bu məsuliyyəti ciddiyə almalıdırlar ki, bu qədər yəni insanların iradəsi ilə heç vaxt, heç zaman yəni oynamaq olmaz. O salondakı 7000 bozqurtçular ki, bir səslə şüarlar verirdilər ki, Azərbaycan, Azərbaycan, Urmiya, Urmiya səslənirdilər, verirdilər. Yəni bunların bu bir tarixi, bizim həmişə tariximizdə qalan, əbədi qalan bir videolardır, bir görüntülərdir. Və bunun o şüarların arxasında dediyim kimi duranlar var. Yəni o təkcə şüarda deyil, sabahları əməldə. Bunlar könüllü, yəni bunlar əskərlərdir. Siz üstə gəlin ki, haman milyonlarla insanlar ki, salona gəlmə imkanı yoxdur, çünki yer olmayıb və televizyon vasitəsilə oturub bunu Urmiyədə, Urmiyanın digər yerlərində, kiçik şəhərlərində, kəndlərində bunu seyr edirlər. Ona görə də mən bir daha biz Günas TV adına da təşəkkür edirik o filmləri bizə göndərən və çox sağ ol deyirik o şəxslər ki, gediblər və orada iştirak ediblər, onlara minnətdarlığımızı bildiririk. Onlar bir daha sübut ediblər ki, yəni bunlar Azərbaycan üçün hər zaman, hər an savaşda hazırdılar. O vətən onlarındır, torpaq onlarındır. Onun uğrunda şəhid olmağa belə hazırdılar. Bunun anlamı, mənası budur. Çünki o salonda bu qədər yəni məmurlar ki var idi, göz-gözə, nə bilim, durbinlərlə, filanlarla çəkirmişlər, güya ki, qorxuzmaq, təhdid filan. Amma bütün bunlara baxmayaraq biz o coşqunu gördük, o şüarları gördük ki, yəni Qurd dərəsi ilə müqayisədə yəni həm kiçikdir, həcm baxımından, eyni zamanda kəmiyyət baxımından da az idi. Ora 100 min, bura 7 min. Amma biz görürük ki, həman o qurd ürəkli insanlar, onları yalnız o hərəkətləri, o ürəyi göstərənlər haman bozqurtçulardan başqa ikinci bir adamlar ola bilməz. Yalnız o vətəni qoruyan, vətəni qorumağa hazır olan və canından keçməyə hazır olan insanlar ki, biz bir daha onların hamısına çox sağ ol deyirik, təşəkkür edirik.
zimnin ki, yəni vətən borcudur. Hər tək-təkimiz, yəni hərəmiz bir cəbhədə, yəni savaş aparırıq. Daha doğrusu savaş elan olunub bizə, özümüzü müdafiə edirik. Amma bütün bu cəbhələrdən ən müqəddəsi, onu bilmiş olun ki, həman o meydandır ki, sizin orada hüzurunuz var. Bizlər, yəni bizim zəhmətlər bir şey deyil. Yəni bu sizinkilərin 100 hesab eləyəndə bizdə 1-2-dir, sizdə 98-dir. Yəni bunu bilmiş olun. Çünki o meydan həll edici, hər şeyi həll edir. Ora toplanmaq və ümid edirik ki, istər Qurd dərəsində, yəni Səhənd stadionunda, istərsə də Urmiya, yəni Bozqurdlar salonunda bu adət-ənənə davam edəcək və get-gedə də şüarlar bir qədər kəskinləşəcək. Buna heç bir şübhəmiz yoxdur. Əzəm vətənlər, dediyimiz kimi bu günləri tarixi bir gündür və UNESCO tərəfindən Dünya Ana Dili Günü elan olunub və onun üçün də Azərbaycanımızın güneyinin bir çox yerlərində, bölgələrində ki, internetlərdə də yayılıb bütün şəkilləri, əksləri haman günü qeyd ediblər və yüz minlərlə elamiyələr paylanıb müxtəlif şəkillər altında, müxtəlif yazılar altında ki, ana dilinin İran rejimi tərəfindən, yəni faşistlərin tərəfindən bərpa olunması, təhsil icazəsinin verilməsi və ana dili uğrunda mübarizə aparan soydaşlarımızın, zindanda olan soydaşlarımızın azadlığa buraxılması, eyni zamanda dünya beynəlxalq ictimaiyyətə müraciətlərini ki, biz 35 milyon bir böyük millətik, öz dilimizdən, ana dilimizdən məhrum bir millət. Mübarizələr təbii ki, davam edir və mübarizə get-gedə final mərhələsinə biz sanırıq ki, yaxınlaşmaqdadır. Bütün bu mübarizələrin hamısı əmin olun ki, qısa bir müddətdə nəticə verəcək və millətimiz öz istəklərinə nail olacaqlar. Bunun üçün də biz bu günləri yenə də Sayın Doktor Maşallah bəydən xahiş elədik ki, Parisdən verilişimizə qoşulub. Maşallah bəy, sizi çox xoş gördük və çox təşəkkürlər. Bəli. Sanıram ki, hələlik efir otağından bildirirlər ki, bir kəsinti oldu ki, ümid edirik ki, tezliklə biz eləyə bilək ki, Maşallah bəyin bugünkü, yəni ana dili günü ilə bağlı olan fikirlərini eşidək. Mən bu arada bildirmək istəyirəm ki, Güney Azərbaycan Milli Azadlıq Cəbhəsi, yəni CAMAC bir bəyanat yazıb və həmin o bəyanatda UNESCO-ya ünvanlanıb. O UNESCO-dan istənilib ki, həman təşkilat tərəfindən ki, Dünya Ana Dili Günü elan olunub, Azərbaycanın, yəni İranda yaşayan 35 milyon böyük bir millət, yəni Güney Azərbaycan milləti dilsiz, məktəbsiz, universitetsiz və həman UNESCO-dan, onun məhsulundan tələb olunub ki, bu məsələ ilə bağlı İrana ciddi təzyiqlər göstərsinlər və İrandan istəsinlər ki, şərt qoysunlar ki, yəni bu millətin öz dilini özünə qaytarmaq lazım, şərait yaratmaq lazım ki, öz ana dillərində təhsil alsınlar. Təbii ki, niyə ana dili, ana dilinin əhəmiyyəti haqqında, ana dili nə üçün bu qədər müqəddəsdir, bu qədər mühümmüdür ki, dünyanın bütün ölkələrində məhrum olan, yəni o ana dilindən məhrum olan insanlar qalxıb mücadilə aparır. Dəfələrlə, yəni biz illərlə bu haqda söhbət olunub, mütəxəssislər gəlib danışıblar ki, ana dili nə üçün önəmlidir, mühümmüdür və biz bu günləri daha çox məsələnin bir qədər siyasi cəhətini çalışacağıq ki, bu axşam sizə bilgilər verək. Sayın Maşallah bəyin vasitəsilə. Maşallah bəy, sanıram əgər efirdədirsə, biz, mən görmürəm ekranda, əgər Maşallah bəy var. Bəli, Sayın Maşallah bəy, çox xoş gördük, təşəkkür edirik və dəvətimizi qəbul elədiniz bugünkü müqəddəs bir gündə və CAMAC-ın da hazırladığı, ana dili günü ilə bağlı hazırladığı bəyanat da sanıram ki, yayılıbdır. Mümkün olsa ona da qısa bir toxunarsız soydaşlarımızla salamlaşandan sonra və mən istərdim həmin bu sualla sizə müraciət edeyim ki, ana dili gününün yaranma tarixi, hansı tarixdən bu rəsmi şəkildə, yəni bu UNESCO tərəfindən elan olundu və bunun səbəbləri nədir? Hansı səbəblərə? Yəni nələr baş verdi ki, bu dünyada belə bir UNESCO tərəfindən qərar verildi və o qərarda deyilib ki, bütün dünyada yaşayan
insanlar, etnik qruplar və yaxud fərq etməz çoxunluqda olanlar hər kəs öz ana dilində yazıb oxumağa, bu hüquqa malikdir və buna şərait yaranmalıdır. Sanıram ki, elə bütün asmani göydən gələn kitablarda da, Quranda da, digər yəni kitablarda da, müqəddəs kitablarda da bu haqda yəni ayələr də var. Amma təəssüflər olsun ki, bugün hətta o ayəyə inananlar, o ayələri təbliğ edənlər özləri bugün inkar edirlər və 35 milyon bir insanın dilini kəsiblər. Maşallah bəy, buyurun, söz sizdədir. Mən hər zatdan əvvəl həmvətənlərimizə və Günazın tamaşaçılarına səlam ərz edirəm və arzulayıram ki, bu ana dili günü bir şərait yaransın ki, hamı dünyada o cümlədən Azərbaycanlılar öz dilləri rəsmi olsun və öz dillərində yazıb oxumaq və öz övladlarına o dili müntəqil eləməyə imkanlar olsun. Hər halda bu günləri UNESCO-da bir bu münasibətə proqram var idi. UNESCO-nun məsulü dövlət nümayəndələrinə, o dövlətlər ki, UNESCO-da üzvüdürlər, onların nümayəndələrinə söhbət eləyirdi və təkid bunun üstündə ki, dövlətlərin vəzifəsidir, çox dilliliği və çox kültürlülüğü öz ölkələrində qorusunlar və ona imkanat yaratsınlar. Yəni, multikulturalizm, multilingvizmi təqviyyət eləsinlər və özlərinə dərvaqa bir proqram hazırlasınlar. Bu əsasda qabağa getməyə. UNESCO bu bərnamədən himayət eləyir ki, dövlətlər o çox dilli olmağa və çox kültürlü olmağa bir sıra iqdamat eləsinlər. Onun proqramın sanıram ki, biz sizə yollamış olduq, görəsiz o proqramı, UNESCO-nun proqramı. Hər halda. Amma bu günün yaranması haqqında. Bilirsiniz ki, dünyada indi bir neçə ildir rəsmi surətdə UNESCO bu günü beynəlmiləli bir gün kimi rəsmi tanıyır və bunun da başlanması belə olur ki, İkinci Dünya müharibəsindən sonra Hindistan ilə Pakistan müstəqil olanda çün ingilislər təsmimat tutmuşdular ki, ingilislərin Hindistanda, o Şibli Cəzirə Hindidə müsəlmanlarla hindlilərin ölkəsi ayrı olsun. Nəhayətdə Hindistan əksəriyyətdə hindlilərinki oldu və Pakistan müsəlmanlara verildi, adını qoydular Pakistan ki, iki tikə idi. Bir Pakistanı Qərbi idi ki, indiki Pakistandır, bir də Pakistanı Şərqi idi ki, indi ona biz Bangladeş deyirik. Bu iki ölkənin ancaq ingilislər bu münasibətə yaratmışdılar ki, dinləri biridir. Dilləri, kültürləri, yaşayışları hər zadə ayrı idi. Amma ki, müsəlman idilər, həm Pakistanı Şərqi, həm Pakistanı Qərbi, onları bir dövlət hesablayırdılar. Pakistanı Qərbi üçün cəmiyyəti biraz siyasi idilər və torpağı böyüdü. Paytaxtı qoydular İslamabadda, Pakistanı Qərbidə və ordu dili rəsmi dil oldu. Ordu dili Pakistanı Qərbidə əlbəttə bir çoxlu adamlar bu dildə danışırdılar, vəli Pakistanı Şərqidə çox az bu dildə danışan var idi. Pakistanı Şərqinin dili Bengal dili idi vəziyyətində. Ki, elə bu qanun qoyulandan, yəni ordu dili rəsmi, milli və dövləti dili olandan sonra Bengalın əhalisi buna etiraz elədilər. İnqilablarından sonra, yəni istiqlallarından sonra hər il bu dil məsələsində Bengallıların Pakistanı Qərbi ilə və o dövlətlə ki, İslamabadda müstəqərri olmuşdu, bir müxalifətləri və döyüşləri gedirdi ki, hər halda 1955-ci ildə 21 il fevralda danışgah Bengalda
böyük bir təzahürat olur. Bir neçə nəfər tələbələrdən və ustadlardan polisin vəsiləsi ilə güllənəlirlər o gündən. Bu güllələnən zatlar, tələbələr, danışçılar və ustadlar bir mübarizə semboluna çevrilirlər. Ondan sonra dahi Bengal əhalisinin mübarizəsi dayanmır, davam tapır. Ta o vaxtacan ki, müstəqil olurlar və Pakistan Qərbidən ayrılırlar, adları olur Bangladeş. Bangladeş Sazman-ı Milal Müttəhidə üzv olandan sonra həmişə çalışdı ki, bu günü bir beynəlmiləli günə çevirsün, ta heç millət dilindən ötür qurbanı verməsin və hamının haqqı olsun ki, harda yaşayırlar, öz dillərində, ana dillərində təhsil ala bilsinlər və yazıb oxuya bilsinlər. Bu mübarizə əlbəttə davam tapdı. Ta 1999-da UNESCO rəsmi surətdə 21 fevralı ki, Bengalda o tələbələrin, o ustadların güllələnən günü idi. Bu günü dünyada ana dili günü elan elədi və o zaman Kofi Annan ki, Sazman-ı Milalin sədri idi, o dəbiri kollu idi, bir böyük nutq eləyib, tarixi bir nutq eləyibdi ki, dillərin haqqındadır və bu bir təbii, insani və cahani bir haqqıdır insanların ki, öz dillərində oxusunlar, yazsınlar, danışsınlar. Ondan sonra Ağay Matsova ki, o zaman UNESCO'nun dəbir kollu idi, Japonlu idi. O da elə belə bir etibarlı süxənranlıq eləyib ki, ikisi də tarixi süxənranlıqdırlar və o gündən bu yana tamam əzai UNESCO در واقع bu günü də rəsmi tanıdıblar. Az cümlə İran hökuməti də bu günü به عنوان روز جهانی زبان مادری fars dilində özləri zad eləyiblər, qəbul eləyiblər və qərar veriblər ki, bu gündə dildən və o dillər ki, aradan gedirlər, onların saxlamasında kömək eləsinlər, fəal olsunlar. İndi hər il 21 fevral UNESCO tərəfindən cəşni tutulur və tamam hər ildə bir ona bir münasibət qoyurlar ki, bu il əsasda bu multilinguizm, multikulturalizm ya neçə dillilik və neçə fərhəngiliyi tövsiyə vermək ili kimi adlanır bu gündən sonra. İndi bu əlbəttə müxtəlif surətdə bunun bu yaranmasının cüziyyatı var, ancaq külli surətdə deməyi lazımdır ki, Cünazın tamaşaçıları ümumiyyətdə müttələ olsunlar ki, bu gün nə münasibətə yaranıbdır və amma o dövlətlər ki, cümlə İran hökuməti ki, qəbul eləyibdir bu gün ana dili günüdür və UNESCO-nun əsli təsdiqlarındandır. Eyni zamanda Sazman-ı Miləlin Məcmə Ümumisində da bu gün ana dili günü kimi qəbul olunubdur və dünyada da heç bir ölkə yoxdur ki, bu günü rəsmi tanımasın. Amma heç vaxt da orada təsmin tutanları icra eləmirlər və onun əksinə də gedirlər. Onun əsasında o millətlər ki, dilləri yasaqdır ya dilləri əzilir, dilləri aradan gedir, həmişə UNESCO-ya müraciət edirlər və istəyirlər ki, o dövlətləri ki, bu dilləri aradan aparmağa siyasət tökür, onları fişar altında qoysunlar, onlardan istəsinlər ki, öz imzalarına, öz təahhüdlərinə əməl eləsinlər və bu dilləri himayət eləmək üçün, onları hifazət eləmək üçün, hətta onların inkişafı üçün bərnamərizlik eləməyi nəzərdə alsınlar və qəbul eləsinlər. Bunun əsasında da biz neçə, indi 2 ildən qabaqda 2 ildir mürəttəb Parisdə biz UNESCO ilə bu əsasda mükatibələrimiz olub, görüşlərimiz olubdur və istəmişik ki, bu məsələdə UNESCO İslam Cümhuriyyətinin bir növ bu təahhüdlərin
əməl eləməsinə ona fişar gətirsin. Siz işarə elədiyiniz kimi bu illəri də biz Cənubi Azərbaycanın Milli Azadlıq Cibhəsinin tərəfindən bir məktub Fransa dilində yazmışıq UNESCO-ya və bir sürü əlbəttə Bəli, mümkün olsa Maşallah bəy, onun bəli, bir məzmunu ilə tanış edin bizim seyircilərimizi. Bəli. Məktubda biz birinci xanım İrina Bokova ki, indilikdə UNESCO-nun dəbiri kulludur. Ona biz müraciət eləmişik və ona demişik ki, UNESCO-nun bu günü mərasim tutması və sizin pəyamlarınız ana dili günü münasibətinə o millətlərə ki, dilləri yasaqdır, onlara mübarizələrində cürət verir, onlara bir növ təşviq eləyir və o cümlədən biz Azərbaycanlılara da öz mübarizəmizdə ana dilin rəsmi eləmək üçün qüdrət verir və bizə kömək eləyir sizin bu pəyamlarınız və həmçinin bu günü münasibətin tutmağın zadında. Onun dalısıcan bir miqdar o təzyiqat ki, bizim dilimizə İranda olur və Azərbaycanlıların dili yasaqdır, işarə olunur və Azərbaycan türkcəsinin müxtəsər surətində əhəmiyyətinə və keçmişinə işarə olub. Ki, bu dil 12-ci əsrdən bu yana məktub bir dil olubdur. Bu dil indi Şimal Azərbaycanda, Cümhuriyyət Azərbaycanda rəsmi bir dildir. Milli hökumət dövrəsində 1945-46-da bu dil Cənubi Azərbaycanda yazıb oxuma dili olub, rəsmi dil olub və əsasda əksəriyyət cəmiyyəti İranın bu dildə danışırlar. Yəni bu hətta özləri qəbul elədiyi ilə hakimiyyət ki, İranın 3-dən 1 cəmiyyəti türkdürlər. Vəli bu dil qadağandır, icazə vermirlər ki, Azərbaycanlılar öz dillərində yazıb oxusunlar və yazıb oxumaq surətində öz dillərin öz övladlarına öyrətsinlər. Bunun işarə eləmişik ki, bu vəzir Amuz Pərvəriş Babai keçmişdə deyibdir ki, İranda məhəssillərin 170-i 2 dillidirlər. Yəni, ana dillərindən sonra farsıdır, bir də ana dilidir. Bu hesabından o qəbul eləyir ki, ancaq İranda 130 tələbələr ya məhəssillər fars dilində danışırlar. Qalanı 2 dillidir, yəni ana dilləri ayrıdır və farsı dili ona izafə olur. Ondan sonra bu illəri janviyədə Əli Əkbər Salehi, vəzir xaricə, Türkiyədə bir mətbuatı müsahibədə elan elədi ki, İranda cəmaətin 140-ı türk dilində söhbət eləyir, danışır. Buna baxmayaraq ki, oradan vəzir Amuz Pərvəriş deyir ki, 170 məhəssillər 2 dillidirlər, yəni fars ancaq 30% olur. O tərəfdən vəzir xaricə deyir 140% bunlar türk dilində danışırlar. Amma icazə vermirlər ki, bu dil məktəbə açılsın və İranda bu dildə məktəb yoxdur. Cümhuri İslami iş üstə gələndən sonra qeyri-fars millətlərə, o cümlədən Azərbaycanlılara müxtəlif təzyiqat, kültürel təzyiqat, məxsusən olaraq bu dil məsələsində çox artıbdır və bir assimilyasiya siyasəti o əsasda qabağa gedir. Biz qamacın adı ilə, yəni Milli Azadlıq, Cənubi Azərbaycanın Milli Azadlıq Cibhəsinin adı ilə xanım İrina Bokovadan ki, UNESCO-nun sədridir, istəyirik ki, Cümhuri İslamını mütəhhid eləsin ki, öz beynəlminəli imzalarına, o müqavilənamələrə ki, qəbul eləyibdir, qol çəkibdir, onlara əməl eləsin və Azərbaycanlıların dili orada rəsmi olsun və bu dildə yazıb oxumaq məktəblərdə azad olsun və
işarə eləmişik ki, UNESCO-nun öz müsəvvəbatının əsasında dövlətlər qəbul eləyiblər və təahhüd veriblər ki, öz hakimiyyətlərinin çərçivəsində bu neçə fərhəngiliyi himayət eləsinlər və bunu Cümhuri İslami əksinə əməl eləyir. Xülasəsi o məktubun budur ki, həm Fransa dilində, həm Fars dilində yayılıbdır və yollanılıbdır xanım İrina Bokova təbirküllə UNESCO-ya ki, onlar yəqinən bu məsailə ciddi tuturlar. Çünki geçmişdə bizə hər vaxt məktub yazmışıq, rəsmi cavab veriblər və bu babətdən biz də riayət edirik ki, məktub yazanda bir dildə yazaq ki, onlar həttəmən ona cavab versinlər. Aydın, bəli. Təşəkkürlər. Maşallah bəy, bəs ümumiyyətlə bir dili məhv edən, aradan aparan və yaxud bir dili dirçəldən, ona can verən amillər nədən ibarətdir sizcə? Bunu indi böyük lingvistlər, böyük o filoloqlar müxtəlif nəzərlər verirlər. Amma ümumi nəzər budur ki, tamam dillər, hər dil olur olsun, bunun qadirdir ki, bir böyük dilə çevrilsin və bir rəsmi dil olsun. Bu ki, deyilir, məsələn, zəif dil, ya qüdrətli dil, ya kamil dil, naqis dil, bunlar lingvistlər bunu qəbul eləmirlər. Hər dil özlüyündə kamildir, amma o vaxt bu dil olur siyasət dili, ədəbiyyat dili, şeir dili ya idarə dil ki, bunun dalısında siyasi qüdrət olsun. O zamanacan ki, bir dilin dalısında siyasi qüdrət yoxdur, o hər halda difai halətindədir. Əgər hətta onu əz məsələdə o bir hakimiyyətin kontrolundadır ki, o hakimiyyətin dili ayrıdır və nəhayətdə o hakimiyyətin siyasəti hakimiyyətin dilində olaraq təhmil olunur və bu dil dalı oturur o babətdən. Ona görə dillərin, indi tarixi baxımdan belədir ki, 16-cı əsrəcən dillər nisbətən həmin əndazə ki, dil vücuda gəlirdi, o əndazədə də dil aradan gedirdi. Yəni, bu tarixi bir təkamülü bir vəziyyətidir. Qoşun çəkmələr əsərində bir sıra o ümumi sirayətli noxoşluqlar əsərində ya bir ayrı təbii bəlaların əsərində bəzi millətlər, bəzi xalqlar, bəzi qovmlar aradan gedirdilər və dilləri də özləri ilə aradan gedirdilər. Çünki onda da dillərin çoxu məktub deyildi. Əvəzində yeni dillər yaranırdı, yəni fərhənglər bir-birlərinə boş verirdilər dil, orada arada bölümlük olurdu, ya millətlər ayrılırdılar bir-birlərindən, öz dillərin inkişaf verirdilər və 16-cı əsrəcən həmin əndazə ki, dil yaranırdı, həmin əndazədə dil aradan gedirdi, bir təbii vəziyyəti var idi. Və bugün hesab olunur ki, o zaman ən çox dil var idi. Amma o zamandan ki, Amerika kəşf olur, Avstraliya kəşf olur, Afrikanın bəzi məntəqələri və gəmilər Afrika qərrəsinin dövrü vururlar, Uqyanusiya, hamısı kəşf olurlar. Bu böyük qüdrətlər öz dillərin orada yayırlar və o müstəqil balaca cəmiyyətlərin dilləri tədricən başlayır aradan getməyə. Yəni 16-cı əsrdən bu yan tərəfə dillərin zəvalı başlanıbdır. Bu tərtiblə ki, həmin ana dili elan olunan gün 1999-cu il Kofi Annan elan eləyir ki, indi o dünyada 6000 dil vardı və bunların bir çoxu aradan gedir və gərək bunları mühafizət eləməyə, bunları qorumağa bəşəriyyət bir fikr eləyər. Çünki bu dillər hamısı miras-ı müştərək bəşəriyyətdirlər. Bir aradan getməklə bəşəriyyətin fərhənginin bir qisməti, onun o bilgilərinin bir bəxşi aradan gedir.
Ona görə o zamandan proqram tökürlər, bərnamə tökürlər ki, dillərdən hifazət olunsun. Əlbəttə, indi də elə gənə dillərin bir sırası aradan gedirlər və bu xoşbəxtانه bir amil bais oldu ki, dillərin aradan getməsinin qabağı alınsın. Bu amil internetin yaranması idi. İnternet indi təqribən 20 ildir ümumiyyət tapıbdı və bu xüsusən bu 10-12 ildə çox inkişaf eləyibdi və bir çox millətlər ki, dilləri aradan gedirdi, eləyə biliblər internet vəsiləsi öz dillərin hifazət eləsinlər. Ki o nümunədən Amerikada navarların dilləridir. O qırmızı dərilər orada dilləri əmələn aradan gedirdi. Vəli internet yaranandan bu yan tərəfə onların bir sıra əlaqəmənd ziyalıları internet vəsiləsi ilə saytlar açdılar, nəşriyyələr çıxartdılar, rəvabit qurdular və bu geçmiş 10-15 ilin içində bu navar dili çox orada inkişaf tapıbdı, yenidən bir canlanıbdı. Ayrı yerlərdə də bir sıra millətlərin arasında üçün dövlətlər mətbuatı inhisarı eləmişdilər. Fəqət o dilləri qoyurdular, kitab olsun ya nəşriyyə çıxsın o dildə ki, hökumət istəyirdi. Nəhayətdə o aradan gedən dillər vəsilələri yox idi özlərini saxlamağa. Amma indi internet bais olubdur ki, hamı millətlərin içində bu vəziyyət, yəni dildən difa eləmək bir imkan tapsın və bu çox yaxşı kömək eləyibdir. Bu əxir illərdə bir sıra xüsusən uzaq qalmış cəzirələrdə, ya Afrikada, ya Üstərəlyan, bəzi ətraf cəzirələrində, Qiyanusiyyədə bir seri dillər dirçəliblər və ümid vardır ki, gələcəkdə bu sürətlə ki, bir sıra dillər aradan gedirdilər, o daha dayansın, bu aradan getmək bəlkə inkişaf tapsın. Bizim özümüzün Azərbaycanın milli dilində də deyə bilirik ki, internet xüsusən bizə indi çox kömək eləyir, eləyə bilirik rahatçılıqla öz dilimizdə yazıb oxumağı tərvic eləyək hətta, amma əsasda biz o vaxt eləyə biləcəyik bizim dilimizdən difa eləyək və dilimizi nəcat verək ki, bu dilin dalısında bir siyasi qüdrət olsun. O günəcən ki, bu dilin dalısında siyasi qüdrət yoxdur, həmişə əziləcək, həmişə aradan gedəcəkdir. Ondan ötürü də bizim milli azadlığımız, milli müqəddəratımızı təyin eləməyimiz bizə bir əslidir və dil də bizim hüviyyətimizdir, dil bizim varlığımızdır və bunlar ikisi bir-birindən ayrı deyirlər. Dilimizdən difa eləmək üçün o haqqı təyini sərniştimiz gərək olsun, öz müqəddəratımız öz əlimizdə olsun və müqəddəratımızı da əlimizə almaq üçün dilimiz lazımdır ki, o dil, o müqəddərata, o ixtiyarata bir hüviyyət olsun, ona bir mükəmmil olsun. Nəhayətdə bunlar bir-birinə bahəm gedirlər. Demək olar ki, dillərin inkişafı o qüdrəti siyasiyə bağlıdır. Hangi dil ki, qüdrəti siyasət dalısında olur, inkişaf tapır. Məsələn, Riza Şah qüdrətə yetişəndən sonra istədilər fars dilinin, Tehran ləhcəsinin rəsmi farsi dili eləsinlər. O vaxtacan farsi dili çox bir şairlərin və bəzi katiblərin dili idi. Ümum millətin dili deyildi. Amma çünki qüdrət siyasi bunun dalısında idi. O vaxtdan farsi dili başladı inkişafa. İndi o biri millətlərdən asimilə olduqca qarışır fars millətinə. Fars milləti günbəgün sayı və qüdrəti artır. O birisilər zəifləyirlər, aradan gedirlər. Dillərin zəif olması da bir o hakimiyyətlərin siyasətinə mərbutdur. Bir də o dili danışanların özlərinin istəyinə bağlıdır. Demək olar ki, dildən hifazət eləmək də hər o adam ki, o dildə danışır, ona bir vəzifədir. Onu gərək özünə bir bir hüviyyətin tanıya. O millətlər ki, özlərin itiriblər, hüviyyətlərin itiriblər, kimliklərin tanımırlar, onlar dillərindən də mühafizət eləyə bilmirlər. Ona görə bu
kimliyin tanımaq, özünə mütəvəccüh olmaq, öz varlığın qəbul eləmək bais olur ki, bu dillər qalsınlar və onu tanımayan özəlliyindən o dili aradan aparır. İstimari dövlətlərdə istemarçılar təbliğ eləyirdilər ki, sizin diliniz məhəlli dildir, bu dildə kitab yoxdur, bu dildə siz iş tapa bilməzsiniz, bu dildə pul qazana bilməzsiniz. Gəlin istemarçı dövlətin dilin qəbul eləyin, bir dünya kitab var bunda, bir dünya elmi var və siz bu işin dilinə eləyə bilərsiniz, pul qazanasınız, sərvətli olasınız və adlı cəmaatı çəkirdilər o dilə, o yerəcən ki, bir sıra öz dilini inkar edirdi vəziyyətində. Nəhayətdə öz millət dərbağa öz özəlliyi ilə öz dilini aradan aparırdı. İndi millətlər xoşbəxtanə bu siyasətləri başa düşüblər, bilirlər ki, hər kəs istəyir öz varlığından difa eləsin, gərək öz dilindən də difa eləyə. Hər halda bu millətin ayılması kömək elədi. Millət əgər yuxuda olsa, dil aradan gedəcəkdir. Necə ki, məsələn, Cənubi Azərbaycanda bizim Azərbaycan türkçəsinin hüdudu 10 müxtəlif ləhcələri vardı ki, onlar da özləri dil hesabı olunurlar. Fərdidir, qızılbaşdır, ya avar dili, ya o ayrı zatlar ki vardılar Cənubi Azərbaycanda, hətta Təbrizin öz ləhcəsi bir dil kimi hesab olunur. Bunlar yavaş-yavaş elə görürsən Farsının fişarının altında aradan gedirlər. Bəzi məxsusən o Azərbaycanlılar ki, gedirlər Fars məntəqələrində yaşayırlar. Türkünü bir cür örgəşirlər ki, deyirlər, kriol deyirlər ona da. O qatma qarışıq, yəni yarısı Farsı, yarısı Türk olur və 2000-ci nəslidə də daha uşaqlar o yarı Farsı, yarı Türkü bəyənmirlər, onun dalısını tutmurlar, asimilə olurlar, qutulurlar, gedirlər. Yəni bir dilin inkişaf tapması, onun dalısında qüdrəti siyasi olmaq lazımdır. Bir dilin aradan getməsinə də istimari siyasətlər onları aradan aparır. Bir də millətlərin o naagahlığı, öz hüviyyətlərin tanınmazlığı bais olur ki, bu dillər aradan getsin. Ən çox dil uzaq yerlərdə yaranır. O yerlərdə ki, ayrı mənatiq ilə rabitələri yoxdur. Məsələn, Amerika eyalətində, Amazon məntəqəsində balaca cəmiyyətlər vardır. Bu cəmiyyətlər üçün şikar yolundan ya cəmavərlik, meyvə yolundan zindəcanlıq eləyirlər. Bunların tedadı neçə yüz nəfərdən çox ola bilməz. Çox olsalar, dahi gərək gəlsinlər, keşavərzlik eləsinlər, ya sənətə başlasınlar, bir ayrı vəziyyətlə maaşlarını təmin eləsinlər. Amma o cür yaşayış, yəni şikarla və meyvə yığmaqla neçə yüz nəfərdən çox ola bilməz. Bunlar ondan ötürü ki, yaşaya bilsinlər orada, gərək tamamı orada meyvələri, tamamı otları, tamamı ağaçları, tamamı heyvanları tanısınlar və onları mesela nəhvi cəmavərin, şikarın ya bəzi moriddə hangisi zəhərlidir, hangisi yeməlidir, onları tanısınlar və bu özü olur bir dil. Və çünki bu məntəqənin orada olan məhsullar, orada olan canavərlər və orada olan güllər, otlar və meyvələr fərqlidirlər. Bir ayrı yerdə, bir ayrı cəmaatla dili bu cür olmur, ayrı bir dil olur. Vəli o dillərdəki, yap belə bədəvi dildilər, fəqət məsələn elə yaşayış üçün orada zad eləyirlər, onlar da eləyə bilərlər kamil bir dil olsunlar. Çünki o dildə danışan insanlar eləyə bilirlər ehtiyaclarını o dilinə bərtərəf eləsinlər. Budur ki, bu dillərin yaranması o mənatiqdə yaranır ki, ayrı cəmiyyətlərlə rabitələri olmasın. Vaxtı rabitə çoxalır, dillər başlayır aradan getməsi. Necə ki, əvvəldə işarə elədim, o elə kolonializm başlananda 16-cı əsrdən sonra elə ki, dahi Avropalılar başladılar dünyanın ayrı yerlərinə getməyə və caddələr çəkildi, bəndərlər araldı filan elədi. O uzaq yerlər dahi irtibatları bərqərar oldu və o dillər, xırda dillər aradan getdi və bir sıra qüdrətli dil yarandı orada ki, indi onları görürük. Hər halda
bu bir vəziyyətdir, bir elmi bəhsidir. Ümidim var ki, gələcəkdə ayrı dil mütəxəssisləri ilə bu əsasda söhbət olunsun. Biz çox siyasi در واقع məsail ilə məşğul oluruq. Amma mən fikir eləyirəm ki, Azərbaycanlı hər kəs olur olsun, hər nə təxəssüsü olur olsun, gərək dil məsələsi də onun təxəssüsünə izafə olsun. Çünki bizim dilimiz bizim varlığımızdır, bizim hər zadımızdır. Hər kəs indi biri biologistdir, biri müvərrixdir, biri sənətçidir, biri ədəbiyyatçıdır. Hər nə mənədir, bunun gərək dil məsələsində də çalışa, orada özünə bir nəzər sahibi ola. Çünki təkbətəkimizin bu əsasda bilmağımız və fəaliyyətimiz bu dili nəcat verib, onu inkişaf verməyə çox kömək eləyəcəkdir. Bəli. Sayın Maşallah bəy, bəs bu ümumiyyətlə UNESCO-nun dilimizə olan münasibəti nədir? Necə baxırlar? Yəni bizim dili necə qəbul edirlər? Bəli. Mən işarə elədim ki, 2 il bundan qabaq biz UNESCO ilə burada Parisdə münasibət qurduq. Bu ətləsi ki görürsünüz, bunu UNESCO çap eləyibdir. O dillər ki xətərdədirlər, aradan gedirlər, onları mərifçilik eləyir. Bu kitab bazarda satılmır, UNESCO o təhiyyə eləyibdir, üzvlər ki, dövlətlər var, onlara vermək, bir də lingvistlərin ixtiyarındadır. Bu dildə, bu kitabda o qismət ki, İranda olan dillərə məxsus olubdur, onu bir nəfər Tacikistanlı yazıbdır. Bir Tacik yazıbdır. Həkimov adında bir nəfər yazıbdır və bu adam çox farspərəst bir baxışı vardı və işarə eləyir ki, məsələn, İranda bəzi dillər aradan gedir və orada deyir, məsələn, Nain dili aradan gedir. Bilirik ki, Nain dili Fars dilinin bir ləhcəsidir və o təbiidir ki, Fars dili inkişaf tapdıqca o ləhcə onun içində itir. Bu kitabı biz alıb oxuyandan sonra kitabın təhiyyə eləyən, yəni müdiri ki, bu kitabı onun nəzərində altında yazılıbdır. Bir nəfər ingilisli professordur, benamı Professor Christopher Moseley. Christopher Moseley ki, İngilisi böyük beynəlmiləli lingvistdir, bunu müdiriyyət eləyir. Hər məmləkətin moridində də bir nəfər mütəxəssis dilçi mətləb yazıbdır və orada olan dilləri mərifçilik eləyib, o dillər ki, xətərdədirlər, onlardan ad aparıbdır. Biz bunu vaxtı burada oxuduq, mütəvəccüh olduq ki, Azərbaycanlılar və hətta o biri qeyri-fars millətlərin dilləri ki, orada aradan gedir və təzyiqat altındadır, burada heç işarə olunmayıbdır. O əsasda biz bir namə yazdıq Christopher Moseley'nin özünə. Yəni bu müdiri bu ətləsə ki, bu adam ki, İranda aradan gedən dillərə işarə eləyir. Elə bir ki, o fikir eləyir, bəs ki, İran hamısı farsdırlar və bir neçə farsı ləhcənin aradan getməsi İranda ona çox mühümdür, amma əvəzində İranın əksəriyyət milləti qeyri-farsdırlar, onların dilləri aradan gedir və ona heç qiymət vermir, heç işarə eləmir. Və Azərbaycan türkcəsinin tarixini yazdıq, mərifçiliğin nə vaxtdan başlanıb, hangi ləhcələri var və nə cür bu indi təzyiqat altındadır və nə cür aradan gedir. Bunu əlbəttə müxtəlif adamlarla orada təmas tutduq, qərar aldıq, getdik, danışdıq. Bir dana biz müşkilə bərxurd elədik. O da budur ki, bir nəfər UNESCO-da o adamlardan ki, bu dil işi ilə məşğuldur. O bir nəfər xanımdır,
Ben heç kəsin dini ilə, dili ilə məsələm yoxdur. Bəli, onun bizim dilimizdən məsələsi var ki, ermənidir və daş atırdı bizim namələrimizin qabağında. Biz məcbur olduq ki, müxtəlif adamlarla danışıb və görüşüb ta naməmizi yetirək Muzulunun öz əlinə. Çünki o kanalda bitmirdi, bu əmələn naməni ciddi tutmurdu. Nəhayətdə namə yetişdi o adamın əlinə ki, gərəkdi yetişəydi və bizə rəsmi surətdə cavab verdi. Orada namədə işarə edir ki, əlbəttə, bu ki, İranda aradan gedən dillərin üstündə az orada diqqət olunubdur, o qəbuldur və Ətləsin gələcək zadlarında, çaplarında o məsələ islah olmalıdır və o məsailə diqqət eləməlidir. 2000-cisində bir sıra bizə sənəd yolladılar ki, Cümhuri İslami bizə bu sənədləri veribdir və biz bu sənədlərin üstündən qəzavət eləyirik. Əlbəttə, Cümhuri İslami bir sıra onlara sənədlər yollayıbdır ki, qeyri-fars millətlərin də hətta səslərin də tikəsin, nümunəsini yollayıb ora, libas giymələrin, bir şəkillərin də yollayıb ora. Deyib, bunlar vardılar, dilləri də budur, bu da səsləridir ki, bu dildə danışırlar vəziyyətində. Və onları təqribən mütəqaüd eləyibdir ki, heç kəsin dili aradan getmir, hamı dilləri biz qəbul eləyirik. Burada elə, məsələn, Lor da vardı, Kürt də var, Türk də var, Bəluç da var, ayrı zat da vardı, erməni də var, Zərtuşdu da var, Yəhudu da var, Ərəb də var, hamısı vardılar və dilləri zədir. Onları bizə yolladılar ki, Cümhuri İslami bizə bu sənədləri veribdir və deyir ki, burada bu dillər aradan getmir. Biz bunun dalısını tutduq ki, belə bir şeylər, bu məsuliyyətdən qaçmaqdır. Bu nümunəsi də bu ki, Fars milliyyəti bu qarnın əvvəlində orada əqəlliyyət idi. İndi yavaş-yavaş gəlib də əksəriyyətə təbdil olubdur. Bu dəlili budur ki, o birisiləri asimilə eləyir, o birisilərin dilini aradan aparır və sistema amuzişi İranda ancaq fars dilindədir. Qeyri-fars mədrəsə, məktəb yoxdur mütləq surətində və bu ki, dillə azaddır, hər kəs öz dilində danışır. Bu mənasızdır, çünki biz hamımız maliyyət veririk, hamımız sərbaz gedir, hamı iş görür, bəli, məmləkətin büdcəsi ancaq fars dilinə sərf olur. Mən əlbəttə bu əsasda burada bir nəfər Fransalı böyük Collège de France'ın professorlarından var, Claude Hages. Ki, mən onun məqalələrindən birində geçmişdə tərcümə eləmişəm dil və siyasət haqqında. Onunla da mən görüşdüm. Nəhayətdə onların nəzəri bu oldu ki, çün Cənub Azərbaycanlıların dilinin bir hissəsi Şimal Azərbaycanda rəsmi dildir və o dil orada inkişaf tapır. Deyə bilmərik ki, bunların dili aradan gedir. Vəli bunu qəbul edirik ki, bu dil İranda təzyiqat altındadır və əzilir. Və bunun orada o ləhcələri ki, varidi olar aradan gedirlər. Ki, bunu əlbəttə gərək gələcək zətdə, ətləsdə müşəxəsləndirsinlər, təyin eləsinlər. Yəni, nəzər buyurdu ki, siz əgər Şimal Azərbaycanda belə bir dövlət olmasaydı, bir siyasət olmasaydı ki, Azərbaycan türkcəsini təqviyyət eləsin, sizin sözünüz kamilən yerindəydi, sizin aradan. Bəli, sizinki orada inkişaf tapır, burada siz boğulusunuz. Burada, bu Fransa dilində istəsək deyir, sizin diliniz burada etufə olur, boğulur sizin diliniz burada. Amma biz genə əsasda bunun dalısını tuturuq, elə münasibətimizi saxlayırıq ta deyək ki, biz elə bu etuf olmağın ya boğulmağın, zadın qabağını almaq, həm də UNESCO-nun öz müsəvvəbatını əməl eləmək üçün və bizim dilimizin müxtəlif şaxələrin o aradan getməsinin qabağını almaq üçün gərəkdir ki, bizim öz dilimizdə mədrəsəmiz olsun. Bu bir haqqdır. İranın anayasasında da 15-ci maddədə bu rəsmiyyəti tanıyıblar, bunu da qəbul eləsinlər. Hər halda bunun məsələnin dalısını tuturuq. Bizim
yazışmalımız və görüşməmiz UNESCO ilə bu məsələdə qabağa gedirik və UNESCO-da dil məsələsinin bir şöbəsi də vardı ki, o şöbə qələm əncüməni ilə münasibəti vardı. Mən çalışacağım qələm əncüməninin yolundan da orada bir sıra addımlar atan, bir sıra qədəmlər götürəm. Yəni o beynəlmiləli PEN internasionalı da bu məsələnin haqqında UNESCO-da bir miqdar aktiv eləməliyik. Bizim indi münasibətimiz odur və çalışırıq ki, qabağa gəlsin. Amma onun qabağında diqqət eləyək ki, UNESCO-da Cümhuriyyət İslamının bir yekə heyəti var, 17-18 nəfər orada nəf pulu ilə yollayırlar azadələrdən, yeyirlər, içirlər. Gündə hər nə mənə ki, biz bir məktub yazırıq, onun müqabilində olar bir dünya orada cəliyyat təhvil verirlər və bizim imkanatımızla onların imkanatı yerdən göyəcən fərqi vardı və biz çox çalışmalıyıq da dərvaqa o sözümüzü yerinə yetirməyə. Real bir addım, yəni UNESCO-nu deyirəm, addım atmaq imkanı varmı? Bu dil məsələ ilə bağlı. Bu dil məsələsinin dərvaqa UNESCO-nun icraî qüdrəti yoxdur. İcraî qüdrəti yoxdur. Vəli UNESCO eləyə bilər. O dövlətlər ki, UNESCO-nun müsəvvəbatını qəbul eləyiblər, amma əməl eləmirlər, onu əgər bir haddi vəziyyətə gəlsə, Şurayı Əmniyyətə yollasın. Yəni, UNESCO Sazman-ı Milal-i Müttəhidin fərhəngi qoludur. Bəli, fərhəngi bölümüdür. O, əgər bir gün bu məsələdə ciddi çalışılsa, ya İranda qeyri-fars millətlər hamılıqda bir dərvaqa bu məsələnin üstünə düşsələr, UNESCO məcbur olar bunu irca versin Şurayı Əmniyyətə ki, Cümhuriyyət İslami qəbul elədiyi qətnamələri əməl eləmir və orada bir sıra nəcatpərəstanə siyasət qabağa aparır, ya istemarçı bir siyasəti bu qeyri-fars dillərin haqqında qabağa aparır ki, Şurayı Əmniyyət onun haqqında təsmin tutsun. Maraqlıdır. Və mən istərdim ki, verilişimizin bu qismətində maşallah bəy, Şəhriyarın, Ustad Şəhriyarın ümumiyyətlə ana dilimizdə onun əsərlərinin təsiri, ümumilikdə rolu siz necə dəyərləndirmək istərdiniz? Hər halda hər bir cərəyanda, hər bir yəni dildə nəyinsə bir böyük əhəmiyyəti və rolu var. Mən sırf yəni dilçilik baxımından bu məsələni demək istərdim. Necə görürsünüz Şəhriyarın rolunu? Elə siz işarə eləyən kimi hər millətin, hər dilin onun bir demək olar sembolü vardı. Cənub Azərbaycanın milli dilinin də sembolü Ustad Şəhriyardır. Necə ki, türkəmənlərin ki bir ayrısıdır, o bizlərin ki bir ayrısıdır və hər halda hər dilin bir sembolü vardı, onu dirildəni vardı. Bizimkində də Şəhriyarın rolu çox-çox yuxarıdır. Şəhriyarın öz dili ilə istəsək bu suala cavab verək. Şəhriyar deyir ki, türkü bir çeşmə idi, mən onu dərya elədim. Bir soyuq mərəkəni məhşər-i kübra elədim. Ümidim var ki, bu dərya hələ iqyanus ola. Ona zamin bu zəminə ki, mühəyya elədim. Və o öz dili ilə deyir və dəqiqən milli hökumətdən sonra Azərbaycanda qılış çəkmişdilər bu dilin kökün kəsməyə. Tamam kitabları yandırandan sonra bu dili o qədər təhqir eləmişdilər ki, Şəhriyar deyir bu dil Qəməkqılıc ağzında söyüşə cönmüşdü. Mən ona deyir, o dili mən söyüşdən çördüm, sevinc elədim. Hər halda Şəhriyar Heydər Babanı yaratmaqla o həcmə, o hücum ki, fars şovinizmi Azərbaycanda, Azərbaycanlıların dilinə başlamışdı və sürətlə aparırdı qabağa, onun dayandırdı. Bilirsiniz, milli hökumətdən sonra Azərbaycanın ziyalıları
ya ölündü, güllələndilər, ya zindanlarda çürüdülər, ya sürgünə daxildə məcbur oldular. İndi bir çoxu görürsüz, gedib Kirmanşahda yaşayır, Ərəbdə yaşayırlar. Həmin o Azərbaycan ziyalıları idilər ki, da didərgin düşdülər və bir çox hissəsi mühacirət elədilər, getdilər Şimal Azərbaycana ki, heç vaxt gedə bilmədilər və Azərbaycan demək olar ki, o yaradıcı qüvvələrindən boşalmışdı. Aradan aparmışdılar və onun yerində bir sıra adamlar gətirmişdilər ki, bir sıra paniranistlər, bir sıra da manqurtlar gəlmişdilər ki, bu dilin kökün qazmağa qəsdləri vardı. Şəhriyar Heydər Babanı demaqla bu dili demək olar ki, o mərhələdə diritdi. Bəzi türkşünasların, türkoloqların nəzəri budur ki, əgər Cənubi Azərbaycanın türkcəsi aradan getmiş olsaydı, Şəhriyarın o 70 neçə bənd Heydər babası ilə bu dili yenidən ihya eləmək olardı. Yəni o əsl lüğətlər ki, o Heydər babada işlənibdi, bu dilin inkişafına çox kömək eləyir və yeri var ki, biz həmişə Şəhriyarı bir dilimizi nəcat verənlərin birindən hesablayaq. O zaman mənim yadıma gəlir əsasda ki, bir növ türkü danışmaq cəmaatini, adlı cəmaatçı türkü danışırdılar. Vəli bir şərait yaratmışdılar ki, onlar ki danışqahda idilər, onlar ki təhsil alırdılar fars dilində, onlar türkü danışmaqdan xicalət çəkirdilər. Türkünü bir yaman kimi görürdülər, ya türkünü dalı qalmış bir dil hesablayırdılar. İndi amma türkü bir iftixar dilinə çevrilir. Budur ki, Şəhriyarın o əsasda böyük rolu vardı və bu böyük rol hər nə qədər biz ona qiymət versək, az qiymət vermişik. Əlbəttə, Şəhriyar özü şeiri bilirsiniz ki, fars dili ilə başlayır və əsasda da yazıları fars dilindədir və Hafiz-i Dövran tanınır və 20-ci əsrdə İranda Şəhriyar böyüklükdə şair yoxdur və bunu elə fars şairlərin dilindən demək lazımdır ki, Şəhriyardan böyük 20-ci əsrdə İranda şair yoxdur və o fars dilində o qədər 100 min beytinə qədər gözəl qəzəllər yaradıb, şeirlər, rivayələr var idi ki, özü yerində idi. Bu məsələnin üstündə anası ilə bir danışığı da olur. Bir gün anası buna deyir ki, bir belə ki, şairlər, yazıçılar gəlirlər, siz onlarla oturursunuz, şeir deyirsiniz, danışırsınız, filansınız. Mən ki, başa düşmürəm, bunlar səni tərifləyirlər, mənə nə faydası? Mən ki, bir şeiri düşünməyəcəm, ondan nə faydalana bilirəm, nə istifadə edirəm? Mən o vaxt sənin işivə qiymət verəcəm ki, mən düşünən dildə şeir deyəsən. Ki, onun əsasında Şəhriyara bir dərvaqa taqqa dəyir və başlayır bir sıra ana dilində şeir deməyə. Və bu ana dilində şeir deməkləri demək olar çoxlu şeir vardı, amma bir məcmuə surətində o şeirlərdən nəcat tapıb. Mənimcə o adamlar ki, Şəhriyarla yaşıdırlar, təəssüflə çoxu dünyaların dəyişiblər. Vəli onlar ki, ədəbiyyat işində idilər, bu şeir işində idilər. Onların yanında bir sıra Azərbaycanca yazıları Şəhriyarın vardı ki, onlar yayılmayıblar. Xüsusən Şəhriyarın o əvvəliminci eşki ki, Süreyya adlı bir qızıdır. Onun ailəsində Süreyyanın özünün yanında çoxlu şeirlər vardı ki, Süreyya özü rəhmətə gedibdir. Vəli oğlu qalır və yəqinən ustadın bir sıra şeirləri onların əlindədir. Amma Şəhriyarın 3 şeiri ilə demək olar bunun türkü şeirlərin, farsı şeirlərinə üstün olmasını müəyyən eləmək olur. Şəhriyarın bir Behçədabad xatirəsidir ki, özlüğündə çox bir royalı bir şeirdir. İkincisi Heydər Babadır ki, Heydər Baba
Xuşənablılar, o Şəhriyarın Kövşənliləri, kəndliləri, besavadları hətta onu oxuyanda ağlayırlar. Üçüncüsü də Səhəndiyyədir. Bu üç şeir Şəhriyarın, Qudrətin bu dildən nişan verir, göstərir ki, bu bir demək olar ki, bu dilin peyğəmbəridir, cadugəridir, bu dilin ustadıdır. Cümlələri, lüğətləri elə bir qoyubdur taxtçıya, şeir yazanda onları bir-bir incə kimi seçir, qoyur yerində. Heç biri bir-birinə ziddir də, hamısı bir-birinə uyğun gəlir. Ona görə bunun bu elə o söz ki, deyirlər, türk dili aradan geçsəydi, Heydər Baba ilə onu yenidən yaratmaq olardı. Yeri var Şəhriyarın. Bu rolu bizim milli hərəkətimizdə tanınsın və Şəhriyara o cür ki, gərəkdir, qiymət verilsin və onu biz başardıqca böyüdək, onu böyütmağının öz dilimizi qüdrətləndiririk, artırırıq və hətmən də indi bilirəm ki, daxildə və xaricdə milli mübarizlərimiz Şəhriyarın o rolun bizim dilimizin inkişafında qəbul ediblər. Nə tək cənubda, bəlkə şimalda, hətta Türkiyədə bir sıra bizim dilimizin rabitəsində Şəhriyar böyük rol oynayıbdır. Cənub Azərbaycanın türkcəsi türk dilinin 20 şaxəsindən biridir. Onun da ən qüdrətli şaxələrindən hesab olunur ki, bu elə Dədə Qorqud yazılarında əmələn görsənir və bu Dədə Qorqud hekayətləri Azərbaycan torpağında baş verir və bu dilin məktub kökləri oradadır. Sonra əlbəttə Şah İsmailin və Füzulunun, Nəsiminin, o birilərin əsərlərində bu inkişaf tapıb, gəlib yetişir. Nəhayətdə Şəhriyara və Şəhriyar özdə özün o popun müridi kimi adlandırır. Ondan sonra Seyid Əzim Şirvanın şeirlərindən ilham alır, ona nəzirə yazır. Xəstə Qasımın şeirindən ilham alır, onlara təkmilə yazır və bu demək olar ki, bu dilin böyük yaradıcılarının idamə verəni və onun təkamülə çatdıranıdır və ümidim vardır ki, bizim o dilçi qardaşlarımız, bacılarımız bu məsələdə gətirsinlər. İndi o zəhmətlər ki, Şəhriyar çəkibdi, onu elmi surətdə analiz eləsinlər və təzə nəslin ixtiyarında qoysunlar. Çox sağ olun Sayın Noşarlı bəy və əziz vətəndaşlar, qısa bir ara alırıq. Aradan sonra verilişimiz davam edəcək. Bizimlə qalın.